Harbi TV'nin Show News verilişinin nöbeti müsahibi aktrisa Pervin Abiyeva olub. Bir müddət öncə gənc bəylə görüntülənən aktrisa sevgili olmadıqlarını deyib. O şəxs mənim sevgilim deyildi. Problemlər yarandı. Mənə çox yaxın insandı. O hamıdan tez gəldiyi üçün o biri dostlarım gələnə kimi onu yanımda saxladım. Sevgilim məni qısqanmır. Məni tanıyır, başa düşür. Ortada konkret bir şey olmadığı üçün hər şeyi elan etmək istəmirəm. Oturduğum yerdə başımı niyə ağrıdım? Barmaqlarımdakı üzüyü xətrimi çox istəyən bir şəxs hədiyyə edib. Qiymətini dəqiq bilmirəm. Yarım karat olmalıdır. Kim olduğunu demirəm. Bilərəkdən diqqət mərkəzində qalmağa çalışmıram. Sadəcə qadın kimi şıq görünməyə çalışıram. Tez-tez gəlirəm. Yıxılıram, bir yerimi partladıram. Ən son dodağımı partlatmışam.